Aziz dostlar, bugün ben videoda her hansı bir mövzudan değil, özümün gündəliyi haqqında danışmaq istəyirəm. Niyə? Çünki artıq inboxum, yəni direktim bu suallarla aşıb daşır. Görürəm, mənim siz gününüzü necə planlayırsınız, gündə nə qədər ingilis dili işləyirsiniz. Bu maraqlıdır insanlara, mən başa düşürəm. Çünki mən də belə deyək, sizlər kimi tələbə olmuşam, ingilis dilini öyrənmişəm, səhvlər düzlər etmişəm. Həqiqətən də əslində mən düşünürəm ki, o zamanlar indi bildiklərimi bilsəydim, yolu daha qısa getmək olardı. Amma eyb etməz, yəni çünki mən həmişə bunu vurğulamışam dostlar. Mən bu ingilis dilinə yalnızca işim kimi baxmıram. Bu həmçinin artıq mənim hobbimdir. Və düşünürəm ki, elə xoşbəxt o insandır ki, onun işi onun hobbisidir. Düzdürmü? Gələk indi mən necə günümü planlayıram. Təbii ki, dostlar, bizim hər birimiz o birisi günü ilə tamamilə eynilik təşkil eləmir. Və bu da normaldır. Çünki biz insanıq. Ola bilər ki, müəyyən zamanlarda çox işləyək, müəyyən zamanlarda az işləyək, müəyyən zamanlarda hər hansısa bir səbəblər çıxsın ki, ümumiyyətlə işləməyək. Məsələn, xəstəlik buna misaldır. Amma digər videolarda da vurguladığım kimi, daima canlı yayımlarda da sizə tövsiyə etdiyim kimi, mənim üçün əslində çox az işləmək çox da əhəmiyyətli deyil. Mənim üçün əhəmiyyətli olan davamlı işləməkdir. Çünki həqiqətən dostlar, hər şeyi bir qoyuram bir kənara, oxuduğum ədəbiyyatları, tələbələri öz həyatımdan, yəni az da olsa bir uğur qazanmışamsa, burada çox işləməyin rolu nə qədər varsa, amma davamlılığın rolu deyərdim ki, ondan 2 dəfə çoxdur. Həqiqətən dostlar, çünki bir gün 5 saat işləyib, ondan sonra 3 gün heç nə işləməmək və 5-ci gün artıq və ya da ki 5-ci gün artıq yenidən işləməyə cəhd etmək insanda biraz qeyri-stabillik yaradır. Yəni bir gün sən 5 saat işlədin, 3 gün heç nə eləmədin. Ehtimal ki 5-ci gün sən 5 saat işlə bilməyəcəksən yenidən. Və bu sağlam yol deyil. Adətən bunu ümumiyyətlə heç nə etməyib, birdən-birə ta ki videolara baxıb motivasiya alan insanlar eləyir, bir neçə gün davam edirlər və sonradan dayanırlar. Çünki öz resurslarını doğru qiymətləndirmirlər. Çünki biz nə qədər də həvəsə gəlsək, dostlar bizim necə deyərlər, düşüncə, davranış və his səviyyəsində müəyyən bir enerjimiz vardır. Yəni ona görə o enerjini düz doğru kontrol etməliyik. 5 saat işləmək mənim üçün çox da əhəmiyyətli deyil. Mənim üçün 1 saat işləmək əhəmiyyətlidir, amma o 1 saatı hər gün etmək. Çünki həqiqətən də dostlar, yəni bunu oxuduğum kitablar da deyil. Yəni biz aləmində çox sayda kitablar oxumuşam. Kim ki uğur qazanıbsa onlar çox işləməyə borcludurlar, bəli, amma bunun yanında davamlı işləməyə daha çox borcludurlar. Ona görə dostlar, mən çalışıram ki, özümü stresə salmayacaq səviyyədə bir gündəlik qurum. Məsələn, düzdür, artıq mən indi bəlkə də mən bu günləri durmadan gündə 4-5 saat zaten işləyirəm. Amma bu 4-5 saatin normal yorulmadan işləməyi mənə tezliklə başa gəlmədi belə deyə. Yəni böyle en azından bir 7-8 illik təcrübəmdən sonra artıq mən bu günlər 4-5 saat işləyəndə çox da yorulmuram ingilis dilindən. Niyə görə? Çünki artıq ingilis dili mənim qulağıma bir yad dil kimi səslənmir, dostlar. Yəni əgər 7 il əvvəl mən dinləmə eləyərkən 1 saatdan sonra çox yorulurdumsa, bu günləri o dinləməni etməyəndə mən özümü çox pis hiss eləyirəm. Və mən artıq bu günləri 1 saat yox, 5 saat dinləyəndən sonra özümü yorğun hiss eləyirəm. Amma 5 saat eyni şeylərə mi qulaq asıram? Təbii ki, yox. Daima sizlərlə bölüşdüyüm bir məsləhət var. Biz dili parta arxasında həftədə 3 dəfə 1 saatlarla təəssüf olsun ki, öyrənə bilməyəcəyik. O 1 saatlar bizi yalnızca ingilis dilindən beynəlxalq imtahanlara hazırlaşdıracaq. Amma dili sözün əsl mənasında, necə ki ana dili öyrənmirsən, bu şəkildə öyrənməlisənsə nə edirik? Həyat tərzimizə çevirdik. Ona görə də mən bu 5 saatlıq dinləməni bir proqram üzərinə təbii ki etmirəm. Əgər mənim 1 saatlıq bir dərsim varsa, ikinci saatda bir deyək ki, başqa bir ingilis dilindən YouTube-dan videolara baxıram. Məsələn, necə deyərlər, pərəstiş etdiyim insanların
avtobiografiyalarına baxıram İngiliscə, oxuyuram bəzən onlar haqqında. Sonra isə günün müəyyən hissəsində biraz məzəli komediya janrında olan videolara baxıram. Bunu da İngiliscə eləyirəm. Onsuz da mən baxıram bunlara. Əminəm ki, siz də baxırsınız. Məsələn, bir çoxlarınız bəlkə dilində baxırsınız, rus dilində baxırsınız. Bunu artıq dəyişin, İngiliscə eləyin. Yəni bu xırda, yəni videolar, yəni 3 videoya ard-arda baxmaq bəzən 30 dəqiqə vaxt deyil. Yəni 30 dəqiqə sən hər gün təkcə o komediya janrında olan filmlərə, filmdə olmasa videolara baxsan, bu istər-istəməz sənin dinləməndə sənə kömək eləyir. Günün son hissəsini mən daha çox İngiliscə kinolara baxıram. Yəni hər baxdığım kinoda təbii ki frazalar çıxır, yazıram, özüm üçün öyrənirəm, onları tətbiq edirəm. Və dostlar, yəni belədir məndə. Yəni bəzən düşünə bilərsiniz ki, mən robot kimi o həmişə mən bunu qeyri-səmimi qəbul edirəm. Bəzən o seminar təlimçilər danışır, o time management deyirlər, yəni vaxtın idarəçiliyi haqqında. Mən saat 9-da dururam, 10 dəqiqə belə eləyirəm, 15 dəqiqə belə eləyirəm, orada 5 dəqiqə. Mən onlara inanmıram. Təbii ki, bu səmimi, çünki insan həqiqətən onu bacarması çox çətindir. Bəlkə də bacaranlar var, amma mən bunu bacarmıram. Mənim üçün önəmlidir robot kimi 10 dəqiqə, 10 dəqiqə rejim qoymaq. Mən hədəfi belə qoyuram ki, məsələn, sabah mən bax bu 3 material üzərində hər biri barədə ondan 1 saat işləyəcəm. Qurtardı. Yəni o materialı bəlkə saat 11-də demişdim, 1-də işlədim. İkinci materialı 3-də demişdim, 5-də işlədim. İkinci materialı 7-də demişdim, 11-də işlədim. Fərq etməz. Amma mən o materialları işləyirəm və davamlılığımı daim olaraq saxlayıram dostlar. Ona görə də düşünməyin ki, yəni məndə hər hansısa bir fərqli bir resept var ki, onu insanlara bölüşməm. Xeyr. Önəmli olan da dediyim kimi məsələlərə belə hər hansısa filan insan yəqin ki başqa cür eləyir deyənə uğur kazanır. Bu şəkildə baxmayın. Həqiqətən biz aşağı yuxarı hər birimiz insanıq və mən də sizin etdiklərinizi edirəm. Siz də mənim etdiklərimi edərsinizsə, siz də mənim aldığım nəticəni alacaqsınız dostlar. Ümid edirəm faydalı oldu bu video sizin üçün. Hər birinizə uğurlar arzulayıram. Sağ olun.